Mən bu hisslərlə yaşayıram gecə gündüz. Deyə bilmirəm uzaq çöllərdə gözüm yumdu, cavan öldü. Sən gedəni özüm özümü aldadıram. Elə hey bizi ayıran yollara dayanıb baxıram. Bir gün qaydacağını deyib özümü inandırıram. Sən gedəni evimizin ocağı söndü, külü qaldı. Hər payız ağaclar yarpaq tökərkən sənə ağladım. Göyün üzün qara buludlar bürüyərkən sənə ağladım. Əsən küləklər soyuq şaxta gətirərkən sənə ağladım. Məzarını soyuq qarlar örtərkən sənə ağladım. Səndən ötürü hər gün gözlərim nəmlə doldu. Əgər səndən bir söz düşsə, hər dəfə deyərəm heyf səndən gözəl oğlum. İndi mən dərdimi kimə deyim? Getdiyin yolların hər addımına qurban olum. Xalqıma hünərin qalsa da mənim evim qəmlə doldu. Buludlar altında uçan beyaz göyərçin kimi küləkdə yağışda sənə tərəf uçmuşam. Nə sən geri dönmürsən, nə mən sənə çatmıram. Səni axtarmaqdan əldən düşüb yorulmuşam. Tənhalıqdan yanan könlüm səni hər mənzildə xatırladı. Niyə məndən uzaqdasan, səndən ötürü darıxmışam. Nə aranda, nə dağdasan, səni hər bir yerdə axtarmışam. Elə hey istədim sənə çatım, sənə tərəf ay deyilən, il deyilən yol gəlmişəm. Səndən ötürü yandı ürək, üstü yuvam tez dağıldı. İndi mən sənsiz bir kimsəsizəm. Xoş günümdən əl çəkmişəm. Bu bir vəfa dünyada dərdli, qəmli, əlacsızam. Biz ayrılanı, sevincimi, səadətimi itirmişəm. Sənsiz bir budaqda qəribsiyən bir quş kimi şaxtalarda üşütmüşəm, yağışlarda islanmışam. Yanay kör, göz yaşların bir ixtiyar axar. Nəyə lazım bu həyat ki zindana bənzər? Hər gün gözlərimin önündə qəmli yollar canlanar. Nəyə lazım bu ev ki içində qasırğalar, küləklər əsər? Nəyə lazım bu dünya ki tənhalıqdan bağrım yarıldı? Görəndə ki oğul məzarına güllər qoyuldu. Nəyə lazım bu ömür ki oğlum məndən qabaq öldü? Allah şəhidimizə və onun simasında cəmi şəhidlərimizə Allah rəhmət eləsin deyirəm. Əziz